Rusiya prezidenti Vladimir Putin Ermənistan baş naziri Nikol Paşinyanın MDB və QMT tədbirlərini ignor etməsinə münasibət bildirib. İllik mətbuat konfransında Putin qeyd edib ki, Rusiya öz inteqrasiya planlarını bu prosesin iştirakçıları ilə könüllülük şəraitində qurur. Moldova bu inteqrasiya prosesindən imtina edirsə, bu onların seçimidir, deyən Vladimir Putin əlavə edib ki, Moldova Avropanın ən kasıb ölkəsidir və hazırda Ukraynada həmin mövqeydədir. Stat. Bizim üçün Moldovanın MDB-də olmasının elə də, də dəyəri yoxdur. O ki, Qaldı Ermənistanə düşünmürəm ki, Ermənistanın MDB və ya Avrasiya ittifaqı katamdə üzvlüyünə xitan verməsi onun maraqlarına uyğundur. Statın sonu. Bu gün həmçinin bəyan edib ki, Qarabağdan imtina edən Rusiya deyil. Onun sözlərinə görə, Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıyan Ermənistandır və erməni tərəfdarları belə bu qərarın qəbulu ilə bağlı Rusiya tərəfinə xüsusi məlumat verməyiblər.